Sağ olun aziz dostlar. Bugün size güzel bir yazı növünü düzeltmeyi göstereceğim. Bunun için Photoshop'u açırıq. Ve size materiallar vermişim. Materialları ekrana WinRAR'dan çıxardıb ekrana açır. Daha rahat olar. Bu Photoshop'un yeni versiyasıdır. CS6. Siz əvvəlki versiyalardan da istifadə edə bilərsiniz. Və budur. Açıldı CS6 və yeni bir fayl yaradırıq. Ölçüləri 1400 piksel, 900 piksel, 150 piksel santimetr və 8 bit. Arxa fon isə ağ olacaq. Bütün razmer 3,60 MB tutacaq. Şəklimiz açıldı və indi isə yeni bir layer yaradırıq. Layer üçün bizdə indi gradient toldan istifadə edəcək. Bunun üçün arxa rəngi ağ, ön rəngi isə C6, C4, C4 kodlaşdırılmasında olan rəngə gətirirsiniz. C6, C4, C4. Və OK. Buradan isə birinci orta, yəni radial adlanır bu. Radial gradient. Radial gradient seçirsiniz və reserve hissəsini qeyd edirsiniz. Və şəkli uzaqlaşdırmaq üçün lupadan istifadə edə bilərsiniz. Zoom out. Və yaxud da alt düyməsini basıb saxlayıb mouse-un ortasındakı düyməciyi fırladıb qaba irəli geri etməklə ölçüsünü uzaqlaşdırıb yaxınlaşdıra bilərsiniz. Və şəkildə yuxarı hissədən shift-i basıb saxlasaq xətt düz gələcək. Fikir verin, xətt düz gedir. Gətiririk harca ortaya qədər, yəni ortadan bir az da aşağı buraxırıq. Sizə şəklimizi yaxınlaşdıraq. Bu hissə biraz ağ olur. İndi isə buludlar düzəltməliyik. Buludları düzəltmək üçün yeni bir layer yaradırıq və sizə verdiyim buruşlardan materialların içərisində bulud buruşları var. Onu seçirsiniz və ölçüsü 786 olan buruşdan başlayırsınız və rəngi qeyd edim ki, rəngi ağ rəng edinmişdi və başladıq. Biraz eyni oldu sanki. Aralı sağ olun, güzel olar. Və digər buludlardan da istifadə edək. Hissələrdə kim nə cür istəyirsə o cür bəzəyə bilər. Və budur. Gözəl bir şəkil alındı, fon alındı. İndi isə yazımızı yazmalıyıq. Yazını yazmaq üçün sizə şrift vermişəm materiallar içərisində.
Aller fontu. Bu fontu Pusk'tan Panemio Pravlenia ve bu hisseden kategoriyadan Krupnaya Znaçki ve Şrift bölmesine yerleştirecek. Şrifti atırıb bu hissəyə və şriftin ustanovkası gedir və ustanovka olundu. Qayıdırıq Photoshop'a. Photoshop'da yazmalıyıq. Əsasən hərf yazsaz, baş adınızın baş hərfini yazsaz daha gözəl olar. Çünki axırda görəcəksiniz ki, hərf yazsanız daha məntiqə uyğun olacaq. Ad biraz uzun olacaq və şəklin fondakı effektlərini itirəcək. Bunun üçün mən Photoshop'un qısa versiyasını, yəni PS yazacağım. Siz isə istədiyiniz şey yaza bilərsiniz yazını və orta hissəyə gətirirəm, təsdiqləyirəm və Windows və burada karakter bölməsi var. Buradan şrifti böyüdüb balacalaşdıra bilərsiniz. 72 və yaxud da daha böyük etmək olar. Bizə belə kifayətdir. Kimin zövqü necədirsə elə etsin. Və yazımız hazırdır. Yazımız hazır olduqdan sonra sizə materiallarda stillər vermişəm. Stillərə girmək üçün Windows Stills bölməsində vurduqda sizə bu hissə gələcək. Və bu hissədən Load və ekranda materiallardakı Untitled Still seçirsiniz. Məndə hazırdır və bu stillərin içərisində sonuncu stilə vurursunuz və yazınız daha da gözəl olur. İndi isə yazının teksturasını düzəldəcəyik, yəni file place və materiallar bölməsində yazının teksturası şəklini yerləşdiririk. Bu yazını hard light edirik və arxadan yazımız görünür. Necə istəyirsinizsə elə də yerləşdirin. Və yazının teksturası layerin üzərində sağ düyməni basıb Rasterize Layer və teksti
üzərində kontrol düyməsini basıb saxlayıb T hərfinin burada T hərfinin üzərində bir mişkanın sol düyməsi ilə bir klik edirsiniz və kontrol düyməsini basıb saxlayıb bir klik. Gördüyünüz kimi yazı işarələnir. Sonra isə yazının teksturasının üzərinə vururuq mişkanı və kontrol J. Kontrol J. Yəni duplicate layer. Xeyr, belə alınmayacaq. Siz burada yazının teksturası yazını seçirsiniz, yazının üzərində kontrol basıb saxlayıb bir klik edirsiniz. Yazı işarələndikdən sonra burada select və inverse, select inverse, control shift control e düymələrini basıb siz gördüyünüz kimi son işarələndi. Yazının içisini heç sinə olmayacaq bu və yazının teksturasının üzərinə vurub delete düyməsini basırsınız və gördüyünüz kimi gözəl bir stil alınır. Tekstura öz yerini tutur. İndi isə keçək yazıya gül vuruşlarını tətbiq etməyə. Bunun üçün yazının layer'in 2'nin üzərinə vururuq. Layer 2'nin üzərinə vururuq və yeni layer yaradırıq. Layer, layer 2 ilə PS yazısının arasında olacaq. Siz yazıyla teksturanın yerini dəyişmək istəyirsinizsə, ikisini də kontrolə basıb saxlayıb, ikisini də qeyd edib yerlərini dəyişə bilərsiniz. Və layer 3'ü seçirik. Buruşlardan istifadə edəcək, sizə verdiyim buruşlardan və burada gül buruşların seçirik və 552 ölçüsündə olan buruşu seçsəniz daha yaxşı olar və ekrana qara rəng qeyd edin, qara rəngi seçirsiniz və ekrana bir dəfə vurursunuz. Move tool ilə onu yerləşdirirsiniz. İstəyən Ctrl T-ni basıb və yaxud da Edit Transform ya da Free Transform sözünü, yəni Ctrl T basa bilər və üstündə sağ düyməni basıb horizontal edə bilərsiniz. Belə yaxşıdır. Və yeni bir layer yaradıb yeni bir buruşdan istifadə edək. Bu buruşu da Move Tool ilə fırladaq.
Shop yazısını yerleştirerek ve yeni layer yaradarak yeni bir buruştan istifade ederek vuruşu seçmek için layer 5'in üzerine vurup kontrol basıp saxlayıb ve vuruşu tərpədin, çünkü elə etməyəndə yazının teksturası değişir. Bunu etmək için kontrol basıb saxlayıb və uc nöqtələrindən tutub dartı bilərsiniz. Yeni bir buruşdan istifadə edək. Elə də yaxşı alınmadı. Layer 6-nı silirəm. Yeni bir buruş istifadə etməyə çalışıram. Yeni bir layer yaradım. Daha güzeldi. Ve bütün layer 3, layer 4, 6, 5 hamısını qeyd edib kontrolla kontrol G qrup hərfinin birinci hərfini basırsınız ve qrupun adını güllər qoya bilərsiniz. İndi isə güllər qovluğunu açırıq və hər hansı bir gülün üzərində 2 dəfə vururuq və yaxud da üstünə sağ düyməni basıb Blending Options bölməsinə daxil oluruq. Bu hissədən Outer Glow hissəsini seçirik və screen 75% 0. Bu rəng yəqin ki sarı rəng olacaq, bunu al rəngə dəyişirsiniz və buranı 6, buranı da 6. Sonra isə Bevel and Emboss bölməsində 368 depth və size 5-dir, soften 1 edəcəksiniz və qalan hər şey öz yerində qalır və OK düyməsini basırsınız. Belə bir stil alınacaq və həmin gülü üzərində, layer 5-in üzərində sağa basıb copy layer stil və bütün stillərə past layer stil.
Hazırdı. İndi ise hiçbir yazını işarelenmek boş ise toxunuruq ve buradan create new fill hissəsindən curves seçirik ve bu hissədə belə bir şey edirik. Bunu etmək üçün siz sadəcə bir yerə nöqtə qoyub birinci nöqtəyə input 107, output 31, ikinci nöqtəyə 164, 76, üçüncü nöqtəyə isə 230, 164 yazmaqla bu video əldə edə bilərsiniz, görünüşü əldə edə bilərsiniz. İndi isə yeni bir layer yaradırıq. Bu layeri hələlik hard light eləyək və gradient seçirik, qara, ağ və şəkli biraz uzaqlaşdıraq və elə edək ki həmin ağ hissə P-sin üzərinə düşsün. Haradasa belə bir şey. İstəyirəm mən də burada rəngi ağ rəng seçməmişəm. Yəni qara ağ idi. Və yenidən çəkçi istəyirək. Normala bırak görək. Belə yaxşıdır. Və bu hissəni və bunu normal yox Colorburn edirik. Gördüyünüz kimi belə alındı və bu hissəni opacity-ni azaldırıq. Altmış gedik və pozanı seçirik. Pozanda hissədə basic brushes də yumuşaq, sərt olmayan brushları seçirik və bu hissələri biraz ağardırıq. Belə və opacity-ni biraz artıra bilərik. Yetmiş yeddi etsəz yaxşı olar. İndi isə yeni bir layer yaradırıq və bu hissədə ellipsvari xətti seçirik və hər hansı bir yerdə işarələyirik və indi isə kvadrat figurunu seçirik və alt düyməsini basıb saxlayıb, gördüyünüz kimi alt düyməsini basdıqda çıxış işarəsi yaranır, shift-i basdıqda isə plus işarəsi yaranır. Plus əlavə etməkdən ötürüdür. Gördüyünüz kimi əlavə edir qeyd zamanı.
Alt isə həmin hissəni çıxır və belə bir qeyd aparırsınız və gördüyünüz kimi bu hissə qalır. Hissə bizə lazımdır və bu hissəni Paint Bucket Tool-la ağrəngə boyayırıq və Ctrl D qeyd olunmuş hissəni aradan qaldırmaq üçün və Select Deselect Ctrl D bunun opacitesini 16 edək normal yox soft light və bundan duplicate edək 1 bunu qaldıraq getirək belə və yenə duplicate bunu isə qaldıraq belə. Üçünü də qeyd edək və Ctrl Y düyməsini və yaxud da Merge Layers hamısı bir işarələndir gördüyünüz kimi isə bunları yerləşdirək və duplicate edək gətirək başqa yerə yenidən duplicate edək duplicate etmək üçün Ctrl J düyməsini basmaq kifayətdir bunu da duplicate edək belə kifayət və indi isə pozan bu isə bunlardan ən altdakini yazsan arxaya verirəm onlar üzdə qalsın və pozan seçirik ölçünü azaldaq və bəzi yerlərdən biraz təmizləyək belə düzəldək hazırdır indi isə fayl əlavə edək fayl place materiallardan ulduz şəklini yerləşdirək
Faylımızı şeklimizi bu hisseye yerleştirecek. Bunu travma screen normal bir screen edek yerleştirek. Rasterize layer edək, sağ düyməni basıb üzərində və duplicate edək faylı, Ctrl J-ni basaraq filter, blur, radial blur, zoom və amount-ı 100-ə qaldırır. Və ulduz səsini tekst isə tekstin üzərində kontrol basıb saxlayıb klikləyirik və ulduz səsində delete-ə vururuq və belə bir şey alınır. İstəyən radial hissəsində layer ulduz copy-ni də delete eləyə bilər. Fonda alınacaq amma şuaların bəzilərini. Bu hissə istərdim qalsın. Elə də edəcəm. Siz də necə istəsəniz elə edərsiniz. Və create new fill və hue saturation və bu isə colorize hissəsini qeyd edirik və 45, 15 və mənfi 18 işarələyirik. Siz fərqli rənglərdə verə bilərsiniz, yaşıl rəng və nə rəng istəsəniz. Sövqlən asılıdır. Və yenə də create new fill, curves və belə bir şey düzəldə bilərsiniz. Yenə də hər şey öz istəyinizdən asılıdır. Və burada yeni bir layer yarada bilərsiniz və buruş hissədə yumşaq buruş seçib ölçüsünü azaldırıb bu qədər kifayətdir. Rəng, ağ rəng 2 dəfə və edirik və normal yox overlay dirsiniz və bu hissələr biraz parıltılı kimi görsəndir. İstəsəniz bura
Ulduzlar əlavə edə bilərsiniz. Ulduzlar üçünsə buruş tapmaq lazımdır. Buruş məndə həm buruşlar yoxdur, amma Google-dan axtarıb tapa bilərsiniz. Misal üçün sizə göstərim. Star brush seçə bilərsiniz və yaza bilərsiniz, axtarışa vura bilərsiniz. Və download edirik və yükləyirik. Qayıdaq Photoshop'a, faylımız sevklənir. Mən bu buruşu, ulduz buruşunu da atacağım materiallara, sizə axtarmaq məcburiyyətində qalmayacaqsınız. Bunu ekrana ataq. Yeni layer yaradırıq, buruşlardan ekrana indi atdığımız buruşu seçirik, star brush və düşürük aşağı və gördüyünüz kimi buruşlar burada. Balaca ölçüdə edək. Kendini al. Normal edək. Overlay. Saçdan burada yeni layer yaratmamışam. Yeni layer yaradıq və ulduzlarımın üzərinə vuraq, amma əvvəlcə bunu yeni bir hissəyə yerləşdirək. Belə gözəl ulduzlar əlavə edə bilərsiniz. İstəsəniz amma qara hissədən yuxarıda olsa daha gözəl olar. İstəsəniz bu biraz sonunda sizə yeni buluşmalar verir.
qədər kifayətdir və bu da son. İzlədiyiniz üçün təşəkkürlər. Növbət dərsliklərdə görüşəndik.